Salam deyən futbol sevərlər, Azərbaycan çempionatının 28-ci turuna yekun vurduq. Bu isə o deməkdir ki, artıq Azərbaycan çempionatı sona çatdı. Qarabağ komandası erkən çempionluq əldə etmişdi. Həmçinin Neftçi də gümüş medalları sona bir neçə tur qalda, ə, qalmış əldə etmişdi. Ancaq üçüncü yerin sahibi, yəni birinci medalların sahibi bu turda ə, aydınlıq gəlir. Belə ki, turun mərkəzi görüşündə Qarabağ komandası Neftçi komandasını 4-1 hesabı ilə məğlub edib. Sunqayıt Səbaili 5-0 hesabı ilə məğlub edib. Qəbələ, Sabah və Zirə Şamaxı görüşlərində isə tarazlıq əldə olunub. Qəbələ-Sabah görüşü 1-1, Zirə-Şamaxı görüşü isə 0-0 hesabı ilə yekunlaşıb. Beləliklə, 3-cü yer uğrunda mübarizə aparan Qəbələ və Zirə komandalarının xalları parallel dəyişdiyinə görə Zirə komandası 3-cü pilləni qoruyaraq birinci medalları əldə edib. Beləliklə, Qarabağ komandası Azərbaycanı Çempionlar Liqasında, Neftçi və Zirə komandaları isə UEFA Konfrans Liqasında təmsil edəcək. Digər tərəfdən Azərbaycan kubokunun finalına Zirə və Qarabağ komandaları yüksəldiyinə görə və eyni zamanda həmin komandaların 1 və 3-cü pillələdə qərarlaşdıqlarını nəzərə alaraq, ə, demək olar ki, Qəbələ komandası da Konfrans Liqasında Azərbaycanı təmsil edəcək sonuncu pillədə yer qərarlaşan komanda isə Bakının Səbail komandası olub ki, 15 xall ilə sonuncu pillədə qərarlaşıb. Əslində sonuncu pillədə qərarlaşan komanda ə, deməli premyer liqanı tərk etməli idi, lakin AFFA-nın qərarına əsasən bu il premyer liqanı hansı klub tərk etməyəcək və eyni zamanda 2 klub da ə, əlavə olaraq premyer liqaya qoşulacaq bu ildən etibarən. Qarabağ-Neftçi maçı barəsində qısa məlumat vermək istəyirəm dəyərlilə izləyicilər sizə. Artıq 14 dəqiqə ərzində Qarabağ demək olar ki, Neftçini darmadağın etdi. Belə ki 14-cü dəqiqəyə qədər artıq 3 frel hesabı ilə Qarabağ komandası irəlidə idi. Belədir ki, belə ki 5-ci dəqiqədə Patrik Andradə hesabı açdı. Daha sonra Malinovski, Kadi Malinovski ikinci golu Neftçinin qapısından 11-ci dəqiqədə keçirtdi və 14-cü dəqiqədə Patrik Andradé özünün ikinci komandasınca üçüncü golunu Neftçinin qapısından keçirtdi. 57-ci dəqiqədə avtoqolla Birkiç Neftçinin qapısından növbəti topu keçirdi. Cavab topu isə yalnız 71-ci dəqiqədə Machado tərəfindən Qarabağın qapısına vuruldu. Oyunda bundan sonra gol olmadı və 4-1 hesabı ilə Qarabağ komandası qalib gəldi. Bu arada Qarabağın ikinci golunu vuran Kadi Borges Malinovski'nin Azərbaycan Premyer Liqasının ən yaxşı futbolçusu seçilməsi barəsində məlumatda sizin nəzərinizə çatdıraq. Keçirilən sorğuda Kadi Malinovski Borges Azərbaycan Premyer Liqasına çıxış edən ən yaxşı futbolçu kimi seçilib. Biz də həm Qarabağ komandasını, həm Neftçi, həm də Zirə komandasını qızıl, gümüş və bürünc medalları almaları münasibətilə təbrik edirik. Ümid edirik ki, Azərbaycanı Çempionlar Liqasında, Konfrans Liqasında uğurla təmsil edəcəklər və yalnız uğurlarından sevinəcəyik. Sağ olun, sağ olun, sağ olun.